Salam, gözlədiyimiz gün nəhayət gəldi çatdı və ötən gecədən başlayaraq Azərbaycan ordusu Kəlbəcər rayonuna daxil oldu. Kəlbəcərin Azərbaycana təhvil verilməsi noyabr 10-da Azərbaycan prezidenti, Ermənistanın baş naziri və Rusiya prezidenti arasındakı razılaşma əsasında həyata keçirilib. Kəlbəcərin Azərbaycana təhvil verilməsini biz bugün Milli Məclisdə Kəlbəcəri təmsil edən millət vəkili Aqil Məmmədovla müzakirə edəcəyik. Aqil müəllim, gözünüz aydın olsun, xoş gəlmişsiniz studiyamıza və artıq ordumuz Kəlbəcərdədir. Çox sağ olun, sizin də hər birimizin gözü aydın olsun. Bu müjdə xəbərinə görə hər bir kəsi ürəkdən təbrik edirəm. Bəli, qeyd etdiyiniz kimi 10 noyabr tarixində üç tərəfli bağlanmış bəyanata görə, yəni işğalda olan Ağdam rayonunun bir hissəsi artıq çox şükürlər olsun, qrafika görə artıq işğaldan azad olub. İkinci növbədə Kəlbəcər rayonu işğaldan azad edilməli idi. Yəni, bugün 25 noyabr tarixinə müddət verilmişdi və dekabr ayının 1-nə qədər isə Laçın rayonu işğaldan azad edilməlidir. Bu, göstərilən qrafika uyğun olaraq bugün nəzərdə tutulmuş məsələlər uğurla həyata keçirilir. Bəli, bu günü Kəlbəcərlilər, ümumiyyətlə bütün məcburi köşkünlər həqiqətən də 30 ilə yaxın müddətdə çox səbirsizliklə gözləmişdilər. Yəni, bu tək torpaqlarımızın qayıdışı deyil, Azərbaycanın bütövləşməsi deyil, həm də bütünlükdə Azərbaycan xalqının, belə deyək də, bu günə qədər çəkdiyi əzab istirabı utanç hissinin üzərindən götürülməsidir. 750 minə yaxın Azərbaycanlının məcburi köşkünlük statusunun üzərindən götürülməsidir. Milli mənəvi dəyərlərimizin özümüzə qayıtması deməkdir. Azərbaycançılığımızın özümüzə qayıtması deməkdir. Azərbaycanın ərazi bütövlüyünün tamamlanması, bütövləşməsi deməkdir. Bu, tarixdə görünməmiş bir məsələdir. Son 200 ili araşdırsaq, deyərdim ki, bu 44 gün müddətində ordumuzun Ali Başkomandanın rəhbərliyi ilə əldə etdik uğurlar, yəni yeni Azərbaycan tarixini, hərf tarixini qızıl hərflərlə yazdı. Yəni Şuşanın işğaldan azad olunması o itkisiz, dağıntısız formada, yəni dünyada görünməmiş bir qələbədir ki, biz bunu bugün yaşayırıq. Kəlbəcərlilərin bu günləri sevincinin həddi hududu yoxdur. Ən əsası da bu 10 noyabr tarixində bağlanmış bəyanatın, imzalanmış bəyanatın üstünlükləri nədən ibarətdir? Əvvəla, hər birimiz bilirik ki, Ağdam rayonu, Kəlbəcər rayonu, Laçın rayonu, yəni bir güllə atmadan, qan töhmədən, itkisiz bu ərazilərimizin özümüzə qaytarılması böyük bir qələbədir. Əgər təbii ki, o 44 gün müddətində şanlı Azərbaycan ordusu öz qarşı tərəfə, öz yerini göstərməsəydi, təbii ki, bu da mümkün deyildi. Amma ilin günün bu vaxtı, havanın bu çətin şəraitində 3050 kvadrat kilometr əraziyə malik olan dağlıq zonada yerləşən Kəlbəcər rayonu işğaldan azad etmək böyük bir nailiyyətdir, böyük bir qələbədir. Bu qələbə münasibətindən təbii ki, bir daha ola bütün məcburi köşkünlərimizi, xüsusən Kəlbəcərliləri ürəkdən təbrik edirəm. İnşallah bu istəkləri, arzuları yerinə yetər, öz doğma torpaqlarına qayıdıb, orada yenidən öz həyatlarına davam edə bilərlər. Bu günə qədər, bilirsiniz, Kəlbəcərin qayıtmaq arzusunda olan bir çox Kəlbəcər ziyalıları artıq dünyada yoxdur. Onlar Kəlbəcər deyə-deyə dünyalarını dəyişiblər. Allah onlara rəhmət eləsin, ruhları şad olsun ki, onlar bilsinlər ki, artıq biz Kəlbəcəri Ali Başkomandanın rəhbərliyi ilə Kəlbəcərimizə qoşmaq üzrə idi. Kəlbəcərdə bizi gözləyən o vaxtı 1-ci Qarabağ müharibəsində şəhidlərimiz var. Onların qəbiri orada, onların ruhları bizi gözləyir. Kəlbəcər deyəndə həmişə Dədə Şəmşir, şair qurban yada düşür, onların ruhu bizi gözləyir. Biz qayıdıb onların qəbirlərini ziyarət edəcəyik, həyatımıza davam etdirəcəyik. Bu, inanırsınız, bu sözlə ifadə edəcək bir məsələ deyil. Kəlbəcər rayonu, ümumiyyətlə, bütün bölgələrimiz hamısı gözəldir, hər birisi bizim üçün əzizdir, doğmadır. Amma Kəlbəcər rayonunun füsunkar gözəllikləri, onun qədim bir yaşayış məntəqəsi olması, canlı bir muzeyə bənzədilməsi, eyni zamanda orada qədim tarixi abidələrin olması, qayaüstü təsvirlərin olması, onun ikinci Qobustan adlandırılması təsadüfi məsələlər deyil. Kəlbəcər eyni zamanda zəngin yeraltı, yerüstü sərvətlərə malik olan bir bölgədir. Kəlbəcərin 300-dən artıq 500-ə yaxın mineral su yataqları var. Kəlbəcərin qızıl yatağı, civə yatağı, gümüş yatağı, mis yatağı,
Uran yatağı, aynı zamanda tikinti materialları ile zengin olan yatakları mevcuttur ki inşallah biz bunu gelecekte semereli şekilde, kompleks şekilde istifadesi temin olunduktan sonra hem bölgenin inkişafına büyük tesir gösterecek, hem ülke iktisadiyatına çok uğurlu, müsbət təsirini göstərəcəkdir. Elə başa düşürəm ki, Kəlbəcərin belə deyək də, o iqtisadi baxımından göstəricəri tək bundan bitmir. Kəlbəcərin 40 min hektara yaxın meşə, zəngin meşə zolağı var. Kəlbəcərin 4 mindən artıq bitki örtüyünə malikdir ki, hansı ki onun 200-dən artıq dərman bitkilərindən ibarətdir. Bunlar da səmərəli şəkildə istifadə olunacaq. Örc otlaq sahəsi çox genişdir. Bayaq dedim, 3050 kvadrat kilometr əraziyə malik olan bir bölgədir ki, bundan gələcəkdə həqiqətən orada yaşayan insanlar da yəni işsizliklə bağlı heç bir problem çəkməyəcəklər. Qısa müddətdə dövlətimiz tərəfindən özünə məşğulluq proqramları daxilində o insanların bütün problemləri öz müsbət həllini tapacaq. Və inanıram ki, bu qısa müddət ərzində artıq əhalinin sayı da müəyyənləşdirilir və artıq belə deyək də ərazilərimizin bərpasıyla əlaqədar Cənab Prezidentimiz bilirsiniz vurğulayır ki, kompleks proqram hazırlanır. Ərazilər minadan təmizləndikdən sonra ilkin olaraq yol infrastrukturunun yaxşılaşma məsələsi və digər yaşayış məntəqələrində olan dağıntılar müəyyənləşdiriləcək. Salamat evlər, dağınılmış evlər, yeni tikiləcək evlər, bərpası mümkün olan evlər və yaxud da tarixi abidələr, bunlar hamısı kompleks şəkildə öz həllini tapacaq və Kəlbəcərlilər də digər məcburi köçkünlərimiz kimi öz ata-baba yurtlarına qayıdacaqlar. Ən əsası ondan ibarətdir ki, əsas, yəni torpaqlarımız erməni işğalından azad olunur. Mən vurğulamaq istəyərdim ki, bu günləri Kəlbəcərin boşaldılması, o erməni ordu müvəqqəti məskunlaşmış ermənilərin təmizlənməsi ilə əlaqədar mövzuya toxunmaq istəyirəm. Bilirsiniz ki, bunu artıq video sosial şəbəkələrdə də paylaşırlar. Hamısı deyir 10 ildir yaşayıram, biri deyir 12 ildir yaşayıram. Bəli, onlar görüm hansı belə deyək də formada oranı tərk edirlər. Biz onu müqayisəli şəkildə təhlil edirik. Kəlbəcərin çıxma dövründən, onların çıxma məsələlərini diqqətlə yetirsək, Kəlbəcərlər öz evlərinin qapısını bağlayıb, haçarlarını cibinə qoydular, çıxdılar. Və ümidlərini itirmədilər ki, biz bu torpaqlara qayıdacaq və qısa müddət ərzində ən çətin yol, Murovdağ zirvəsinin qarlı aşırımını aşaraq tərk etdilər oranı və onlar 10 saat elan edirlər ki, 10 saat müddət veririk, nə bilim, nə inirik, fəsmikan edirik. Amma onlara 5 gün möhlət verildi. Əlavə də 10 gün vaxt istədilər ki, biz yol çətindir, nə bilim, nə bəhanələr gətirdilər. Onların bəhanələri ondan ibarət idi ki, yəni orada olan salamat qalmış evləri də dağıtsınlar, talasınlar, nələri var götürsünlər, yandırsınlar. Meşələri qırsınlar, daşısınlar, meşələrə ziyan vursunlar, təbiətimizə zərər vursunlar. Bilirsən, onlar artıq öz xislətini, öz terrorçuluq əməllərini bir daha burada nümayiş etdirdilər ki, bəli, doğrudan da Kəlbəcərlilər kimi bugün çıxanda heç bir şey əl vurmadılar, haçarlarını cibinə qoydular, çıxdılar. Yəni, ümidləri edər ki, öz torpaqlarına qayıdacaqlar. Amma bu günləri bunların artıq ümidi yoxdur ki, qayıdıb o torpaqlara yenə yaşaya bilsinlər. Çünki özləri də yaxşı bilir ki, bu torpaq onlara aid olan torpaqlar deyil. O cümlədən digər bölgələrimizə baxırsınız. Füzuliyə, Cəbrailə, Zəngilana, Qubatlıya və Kəlbəcərin bugün görüntüləri yayılır. Məsələn, o apardıqları dağıntılar, evləri elə bilir ki, bu 30 il müddətində çalışıblar ki, həmən əraziləri xarabalığa çevirsinlər. Nəinki abadlıq işləri. İndi müqayisə edərik, sağlıq olsun, bu 30 il müddətində, indən sonra keçən müddətdə görüm o ərazilərdə hansı inkişaf, hansı abadlıq işləri aparılacaq. Bəli, torpağın sahibi artıq torpağına qayıdıb və orada yeni bir plan əsasında quruculuğa apacaqlar, həmən ərazilər bir tikinti meydanına çevriləcək. Mən buna əminəm, mən buna inanıram. Cənab Prezident də çıxışında bunu vurgulayıb ki, biz Kəlbəcərə də qayıtsaq, digər işğaldan azad olmuş bölgələrimizə orada quruculuq işlərini yüksək səviyyədə aparacaq, əvvəlkindən də qat-qat gözəl infrastruktur yananacaqdır. Biz bunu gözləyirik, inşallah bunun canlı şahidi olacaq. Ötən gecədən sosial şəbəkələrdə bir sevinç hiss olunur və hər kəs şair Cüzayətin bir gün gülə-gülə qayıdacaqdır, ağlaya-ağlaya kösən Kəlbəcər misrasını görəcək. Bu, Sucayətin şeirləridir. Allah rəhmət eləsin. Mən bayaq da qeyd elədim. Elə ziyalılarımız var, yazarlarımız var. Onlar Kəlbəcər deyə-deyə dünyasını dəyişdilər. Burada
rəhmətə getdilər. Bu ərazilərdə müvəqqəti məskunlaşdıqları bölgələrdə dəfn elədik. Bəli, həmən o günlər gəlib çatıb. Bilirsiniz, mən ona əlavə olaraq demək istəyərdim ki, 1996-cı ildə Ulu Öndər Kəlbəcərlərin işğal günü ərəfəsində Kəlbəcər ziyalılarını qəbul edən zaman Ulu Öndər vurğulamışdı ki, biz qələbə qazansaq da biz işğal günümüzü heç vaxt unutmamalıyıq. Bunu həmişə nə qədər ağır olsa da, çətin olsa da yəni qeyd etmək lazımdır ona görə ki, bütün dünya ictimaiyyəti bilsin ki, ermənilər hansı əqidənin sahibidirlər. Və bizim gələcək nəsillər bilsinlər ki, bizim qonşularımız bizim başımıza hansı oyunları atıblar. Və eyni zamanda orada belə bir cümlə vurgulanmışdır ki, biz heç vaxt torpaqlarımızdan əl çəkəsi deyil. Gec-tez biz öz torpaqlarımıza qayıdacaq, Kəlbəcərə qayıdacaq və Kəlbəcəri əvvəlkindən də gözəl bir vəziyyətə salacaq. Bu, Ulu Öndərin vurguladığı 1996-cı ildə 1 aprel tarixində dediyi sözlərdir. Cənab Prezident öz görüşlərində, Kəlbəcərlərlə görüşündə isə bir daha vurgulamışdır ki, Gəncə 1500 ailəlik qəsəbədə Kəlbəcərlərlə görüşündə belə bir söz işlətmişdir ki, heç vaxt ümidimizi üzməmişik, biz öz torpaqlarımıza mütləq qayıtmalıyıq. Bizim üç rəngli bayrağımız Kəlbəcərdə, Şuşada, Laçında, digər bütün işğalda olan torpaqlarımızın üzərində dalğalanacaq. Biz orada bundan da gözəl qəsəbələr tikib sizlərə verəcəyik. Orada bundan da gözəl bütün abadlıq işləri aparacaq. Bəli, o gün bugün artıq o vaxt deyilən sözlər bugün artıq reallaşmaq üzrədir. Bilirsiniz, bu yaxınlarda cənab prezident Füzuliyə və Cəbrailə səfər etdi, Ağdama səfər etdi. Orada artıq bu infrastrukturun yenilənməsi ilə əlaqədar artıq tapşırıqlar verildi. Füzuli Şuşa yolunun çəkilməsi və yaxud da Bərdə Ağdam dəmir yolunun çəkilməsi istiqamətində artıq tapşırıqlar verib, bu istiqamətdə işlər artıq başlanılıb. Mən elə başa düşürəm ki, qısa müddət ərzində yəni bu işğal altından azad edilmiş torpaqlarımızı görünməz hala, yaxşı mənada görünməz hala gətiriləcək və onda dünya dövlətləri görəcəklər ki, bəli, ermənilər bu 30 ildə nəyə nail olublar? Ancaq dağıtmağa, söhməyə, yandırmağa, xarabalığa çevirməyə, bütün tarixə, din abidələrimizi məhv etməyə və yaxud da özünküləşdirməyə. Amma Azərbaycan xalqı, Azərbaycan dövləti gəlib bu qısa müddətdə nələrə əldə edib. Onu biz yaşayıb, görəcəyik və dünya dövlətlərdə buna dəyər qiymət verəcək ilə başa düşürüm. Aqil Məhz, sizin təmsil olunduğunuz Milli Məclisə 2021-ci ilin dövlət büdcəsinin təqdim olunması ləngiyir. Elə bunun da əsas səbəbi Maliyyə Nazirliyinə verilən məlumata görə işğaldan azad olunmuş ərazilərdəki bərpa işlərinə vəsaitin ayrılması zərurətinin yaranmasıdır. Təbii ki, Kəlbəcərdə də, Füzulidə də, Zəngilan, Ağdam, İşğaldan azad olmuş bütün ərazilərimizdə yenidən qurma işləri aparılacaq və biz necə ki, indi işğaldan azad olunan yerlərə gedəndə oranı tanıya bilmirik, nə günə qoyublar. Biz bir müddət sonra yenə gedəndə oranı tanıya bilməyəcəyik, çünki gözəlləşəcək və müasir şəhərlər salınacaq onların yerində. Bilirsiniz, cənab prezident işlədiyi dövrdə bu 17 il müddətində çox şeylərə nail oldu. Həqiqətən nə vədlər verilsə, onların hamısına əməl etdi. Bugün də o işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulmasıyla bağlı vədlər verib, mən çox belə əminliklə deyə bilərəm ki, inşallah qısa müddət ərzində də bu vədlərə də biz nail olacaq. Və bu 17 il müddətində Azərbaycan böyük bir inkişaf yolunu keçdi. Və regionlarımızın inkişafıyla əlaqədar olaraq xüsusi dövlət proqramı qəbul olundu. O proqramlara çox uğurla, bütün nəzərdə tutulmuş məsələlər uğurla öz həllini tapdı. Bugünləri bölgələrimiz görünməz hala çevrilib, gözəlləşib, inkişaf edib, bütün infrastruktur yeniləşib, müasirləşib, insanların rifah halı yaxşılaşıb. Bu hamısı o regionların sosial-iqtisadi inkişaf proqramı çərçivəsində həyata keçirilmişdir. Amma bilirsiniz ki, bu işğal altında olan ərazilərimizə aid olan bir proqram deyildi. Düzdür, məcburi köçkünlərlə bağlı sosial vəziyyətinin yaxşılaşdırılmasıyla əlaqədar xüsusi bir dövlət proqramı tərtib qəbul olunmuşdu. Amma indiki bu proqram demək olar ki, yəni bizim nəzarətimizdə olmayan əraziləri əhatə eləmir. Bəli, xüsusi o işğaldan azad olunan ərazilərin inkişafı üçün kompleks proqramın həyata keçirilməsi üçün bəli, bu bölgə məsələsinə yenidən baxılacaq. Təbii ki, ilkin işlərin həyata keçirilməsi üçün o dediyimiz məsələlər öz həllini bu büdcə tərtibində sualını tapmalıdır. Və indi növbəti dövrlərdə də əlavələr təbii ki,
olacak. Yani burada hem yol infrastrukturunun bərpası, işıq xətti, qaz xətti, su xətti, binaların tikilməsi, inzibati binaların bərpa olması vs. bunlar hamısı təbii ki, xüsusi komissiya tərəfindən müəyyənləşdirildikdən sonra o işlərə planlı şəkildə başlanılacaq. Şəbəzərlilər sizin seçicilərinizdir, siz daim onlarla təmasdasınız. Əhval-ruhiyyə necədir və Kəlbəcərlilər qayıdacaqları günü çoxmu belə səbirsizliklə gözləyirlər? Əvvəla əhval-ruhiyyəmiz Cənab Prezidentin 27 sentyabr tarixində əks hücum əmrindən sonra çox yüksək səviyyədədir. Və ordumuzun ilk həmlələrindən əldə olan uğurlar bütün Azərbaycan xalqının əhvalını dəyişdi. Özünüz bilirsiniz ki, bu qələbələrin bir tərəfi də xalq, ordu, Cənab Prezident birliyi, Ali Başkomandan birliyinin nəticəsində həyata həll olan məsələlərdən biridir. Əhvalımız 27 sentyabrdan bugünə qədər inşallah çox gözəldir və hər gün qələbə müjdəsini Ali Başkomandan tərəfindən eşitdikcə daha da yaxşı olur. 10 noyabr gecəsi mən deyərdim ki, mən yəni yatmadım sabaha qədər. Yəni həm zənglərə görə Cənab Prezident müraciətini dinlədik. Yəni 50-dən çoxlu zənglər, təbriklər, minnətdarlıqlar, inanırsınız, xahiş edirlər, xüsusən də yaşlı nəslin nümayəndələri, elə hamısı, gənclər də zəng eləyirlər, bu münasibətlə həm gözaydınlığı verirlər, həm də Ali Başkomandana dua oxuyurlar və minnətdarlıqlarını çatdırmaq arzularında olduqlarını bildirirlər. Bilirsiniz, bu günü biz yaşamamış, bu gün Azərbaycan tarixində yeni bir səhifədir. Bəli, qalib ölkənin vətəndaşı olmaq hissi. Bəli, bu günləri biz hər hansı bir ölkəyə gedəndə bəzən utana-utana gedirdiksə, hər hansı bir tədbirdə çəkinə-çəkinə iştirak eləyirdiksə, bu günləri artıq başımız dikdir, alnımız açıqdır. Bu şərəfli yaşam tərzini bizə Ali Başkomandan verib. Ali Başkomandanın gərgin əməyi verib, gərgin düşüncələri verib, uzaq görən siyasəti verib. Biz ona görə də hər birimiz indən sonra da Cənab Prezidentin siyasəti ətrafında birləşməliyik, bu birliyi daim nümayiş etdirməliyik və bu cür yaşamalıyıq. Çünki birliyin nəticəsini biz artıq dadlıq gördük. Aqim Məlim, minnətdaram sizə. Bir daha sizin də sizin timsalınızda bütün Kəlbəcərlilərin gözü aydın olsun və inşallah biz yeni Kəlbəcərdə Kəlbəcərliləri gedib çəkmək şansımız olacaq. İnşallah, bəri başına sizi dəvət edirəm ki, Kəlbəcərdə o müəyyən təmizləmə işləri apardıqdan sonra, orada artıq stabillik yarandıqdan sonra sizin də televiziya kanalını ora dəvət edirəm. Kanalınız sevimli kanaldır. Çox sağ olun ki, bizi bugün də dəvət etmişsiniz. Bugün birinci söhbətimizi sizlə başladıq. Elə başa düşürəm, günün sonuna qədər də uğurlu olar. Çoxlu bizim görüşlərimiz var. Sağ olun, var olun. Sağ olun. Xatırladım ki, Kəlbəcər rayonu artıq Azərbaycana təhvil verildi və Azərbaycan ordusu ötən gecədən Kəlbəcər rayonuna daxil oldu. Bu, Azərbaycan Prezidenti, Ermənistanın Baş Naziri və Rusiya Prezidentinin noyabrın 10-da imzaladığı bəyanatdan sonra mümkün olub, növbədə isə Laçın rayonudur.